Salam uşaqlar. Bübülün nağılını sizə səsləndirirəm. Günlərin birində bir tacir meşədən bir bülbül tutur. Onu evinə gətirib gözəl qəfəs düzəltdirdi. Qəfəsi qızıq, gümüşlə, daşqaşla bəzədildi. Baxan heyran qalırdı. Tacir bülbülü həmin qəfəsə salır. Onu qulluq etmək üçün bir xidmətçi tutur. Tacirin gözəl bağçası hər cür əl alvan gül çiçəklə dolu idi. Rəngbərək güllərin çiçəklərinin ətri adamı heyran eləyirdi. Bağçanın ortasında 7 yerdən fəvarə vuran ağ mərmərdən qəşəng bir çay havuzu var idi. Tacir bülbülün qızıl qəfəsini həmin çay havuzunun yanında şəffaflı bir yerdə astırmışdı və hər gün səhər axşam gedib ona tamaşa edirdi. Bülbül həmişə yanığılı hava oxuyub gəm çəkirdi. Tacir quş dilini bilən bir adam tapıb bülbülün nə üçün ağ fəqan elədiyini öyrənmək istədi. Quş dili bilən adam dedi: "Tacir ağa, bülbül ağ fəqan elib oxuyur ki: Mənim əziz vətənim, yurdum, yuvam, keş azad olaydım, yuvamda yaşayardım. Mən aşiqəm, diləngəz. Bağda gülə diləngəz" Qürbətdə xan olunca vətənində diləngəz. Tacir görür ki, ahfədan eləməkdən bürbül gündən-günə üzülür. Odur ki, onu açıb buraxır. Quş dili bilən adamla birlikdə hərəsə bir atamini bürbülü izləyirlər. Bürbül dağlar aşıb, dərələr keçir, çaylarda çimiyib, bulaqlardan su içir. Az gedir, çox gedir, dərə təpə düz gedir. Gəlib meşədəki ağac oyuğundakı yuvağa girib deyir: "Ay vətən, sən nə gözəlsən!" O gündən bürbül şən halalval -hal oxuyur. Azad gün keçirməyə başlayır. Tacir dedi: "Çox qəribədir. Mən onu qızıl qəfəsdə, gülün çiçəyinin içində bəsləyirdim. Oranı bəyənmirdi. İndi bir ağacın oyuğunda Onu üstün tutur. Quş dili bilən adam dedi: "Tacir ağa, sən buna təəccüblənmə. Hər kəsin vətəni, ev eşiği özünə xoşdur. Bülbül burada azaddır. Azadlıq hər şeydən üstündür."